Ukraynanın iri şəhərləri uğrunda kriminal mübarizə başlayıb. Müsavat.com-un Ukrayna kütləvi informasiya vasitələrinə istinadən məlumatına görə, söhbət əsasən Kiyev, Xarkov və Odessa-dan gedir. Məlumata görə gərginlik əsasən 3 qanun oğrunun klanları arasındadır. Bu sırada isə Nedeli ləqəbli Ukraynalı qanun oğru Andrey Nedelski, Lotuguli və Antimus Kuxilavanın adı çəkilir. Sonuncu nə Nedelski, nə də Lotuguli ilə mübarizə aparmaq gücündə deyil.